Kanalımıza müracaat eden Taceddin Hüseyinov bildirir ki onun evladı qızılı stafilokok mikrobundan əziyet çekir. Müsahibimiz Azərbaycanın ordu sıralarında xidmət edir. Deyir ki, xidmətdə olduqda gözü arxada, evində, evladında qalır. Vətəndaş qızının müalicəsi üçün Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video reportajda. 2012-ci ildən müddətdən artıq həqiqi hərbi xidmətini davam edirəm. 8-9 il oldu, yəni olar ki, xidmət edirəm. Mənim problem budur ki, yəni övladımla bağlı, xəstəliyi var. Onun bağlı istəyirəm ki, mənə köməkli olunsun. Yəni istərdim ki, mənə köməkli olunsun. Qızılı stafilokok xəstəliyidir, bağırsaq. Bağırsaq, yəni budur. Bir de evveler dil qatladması olubdu, yəni sudurqa deyilən bir xəstəlikdir. Qızdırma, yuxusuzluq belə yatmalarında çox mani olur, uşaqda elə bir sancılar olur. Bir de çölə getmələri daha çox, yəni həddən artıq çox. Yəni insanın şirəsi deyilən bir şey var, deyə insanda şirə qalmır. Yəni uşaqda hələ 2 yaş, 2 aylıqdır. O cəhətdən yəni zülüm çəkirik. Yəni budur ki, belə vəziyyət, yəni mən heç cürə çatdıra bilmirəm. Yəni aldığım maaş həkimlərdə, apteklərdə. Yəni belədir ki, yəni heç cürə mümkün deyil. Yəni davamlı müalicə getməlidir. Yəni məndə də o vəsait imkan yoxdur. Yəni burada da ücret tükənmişəm. 20 gün olardı. Yəni göz çönmə, dil qatlanma göründü. Yəni bunu mən hiss elədim ki, yəni belə bir xəstəlik ola bilər. Yoxlatdıq dedi, bəli, var. Yəni sudurqanın əlamətləri var. Həkimin məsləhəti ilə 15 gün idi, ya 10 gün idi beləsinə nervolojida, Bakıda nervolojida yatdı. Sonra bu analizlər yəni olundu, baxdıq ki belə bir problem var. Sudurqanda əlavə, yəni elə bir ki bu qızılı stafilokok xəstəliyi var imiş. Yəni biz bunu getdikcə yəni çoxalmağını gördük. Yəni 2 il 2 aydır ki yəni nə tər lazımdır müalicə də gedir. 2 aydır ki, son 2 aydır ki, yəni apara bilmirəm, imkan yoxdur. Yəni sonra bu uşaqda başqa yəni gördük ki, bir narahatçılıq var. Dedilər ki, yəni nə ilə bağlıdır? Deyə qızdırma verir, budur, odur. Yəni bu analizə göndərildi. Yəni cavab çıxdı ki, yəni belədir. Yəni bunun nədisində yəni xəstəlik var. Yəni bağırsağında. Və getdik, qızılı stafilokok çıxdı. Uşaqda elə bir ki, bu xəstəlik gedə-gedə, yəni başqa bir müalicəni eləmək olmaz. Adicə bir krip düşsə, o həkimsiz, yəni mümkün deyil ki, o kripə qarşı müalicə oluna. Olmaz, heç cürə mümkün deyil. O elə bir xəstəlikdir ki, onu nəzarətdə saxlayır. Mikrof var, fərqli-fərqli mikroflar var, amma bu yəni ən möhkəmləndir. Bu yaşla olan bir mikrofdur. Həkim deyib ki, yəni belədir ki, yəni bunu ancaq davamlı müalicə olmalıdır. Yəni yaşın hansısa bir yaşın məhdudiyyətinə qədər bəli bəli keçib getməlidir. Hal-hazırda o imkan yoxdur. Məndə elədir ki, produkt almağa məsəl üçün iş kollektivim köməklik göstərir. Yəni aylıq, yəni hər bir sistemdə, yəni böyük kollektivə, böyük rəislərim sağ olsunlar. Məni yəni belə deyək xidmətimə, yəni bura qayıtmağa da yəni belə deyək öz belə hərbi hissələrdən uzaq düşmüşdüm. Yəni göndərilmişdim digər hərbi hissəyə. Yəni ailə vəziyyətinə görə mən müraciət elədim. Yəni sağ olsunlar böyük rəislər, kimin haqqı var, sağ olsunlar. Köməklik göstərildi, qayıtdım öz yəni evimə yaxın yerdə xidmətə. Yəni amma belədir ki, yəni əziyyət çəkirəm. Yəni nə qədər olar ki, yəni kollektiv köməklik olunsun. Yəni istəyərdim ki, mənə köməklik olunsun övladımın yəni xəstəliyi barəsində sağalmağa. Yəni maddi vəziyyətdən çox sıxılıram. Hərbi qulluqçu sıxılmamalıdır. Yəni hərbi qulluqçu elə olmalıdır ki, yəni gözü arxada qalmasın da. Yəni hərbi qulluqçunun fikri ancaq öndə olmalıdır. Övladımdadır qalıb fikrim. Yəni əziyyət çəkir. Evdən zəng gəlir, deyir ki, yəni budur. Yəni uşaq yenə pisləşdi. O boyda yolda gələmək olmur. Hər saat kiməsə demək olmur. Övladımın işi ilə bağlı Mehriban xanıma yazmışdım. Bu yaxınlarda yəni cavablandırıldı. Yatırılması barəsində, yəni baxılması, ciddi baxılması barəsində mənə çağırdılar, söhbət elədilər. Yəni belədir ki, yəni mənim o insan yanına qədər gedəsi yəni imkan yox idi. Yəni gənə də nə qədər olmasa, yəni maşınsızlıqdır, piyadaçılıqdır, yəni maşınla hərəkət olmalıdır. Ona görə imkan olmadığına görə gedə bilmirəm. Məndə belədir ki, deyildi ki, yəni gəlin sənədləşdirmək yəni üzərində göndərək sizi qanun institutuna. Yəni mənə axırıncı sual belə, yəni cavab belə olubdu ki, qanun institutundan göndəriləcəyik. Yəni gedin orada cavab nədirsə, nə tər desələr həkim yəni
Həkimlər hər an məsləhət görsələr, harada yatırtmaq lazım olsa, nə müalicəsi lazım olsa olunacaqdır. Yəni, prosto ora qədər mənim imkanım olmadığına görə, yəni elə bir vəziyyətdir. Aptekdir, həkimdir, heç dərə çatdırmıyorum. Produkt yenə də dediyim kimi, yəni kollektivim, iş kollektivim sağ olsunlar. Yəni köməklik göstərirlər. Yəni belə bu vəziyyətdəyəm, kirayədə qalıram. İstərdim ki, yəni köməklik göstərilsin, mən bu bəladan qutarım. İstəyirəm ki, fikrim heç vaxt yəni ailəmdə, uşağımdə qalmasın. Yəni xidməti yerimdə olsun. Belə yəni o sardan əziyyət çəkirəm. Yəni uşaqdır, xəstələnir, vəziyyəti pisləşir. Yəni ona görə də mən əziyyət çəkirəm. Yəni xahiş edərdim ki, mənə köməklik göstərilsin qısa bir vaxtda. Yəni get-gedədə yəni həkimlərə aparılmalı, yəni apara bilmirik. Maddi cəhətdən zülm çəkirəm. Yəni ona görə də istəyərdim ki, tez bir şəkildə olsa daha yaxşı olar. Mənə yəni köməklik göstərilsin uşağın sağalmasına görə.